Oktyobrun 15-də səhər saatlarında qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən mülki tibbi yardım maşınından istifadə etməklə Ağdərə istiqamətində bölmələrimizə qarşı növbəti terror təxribat cəhdi qeydə alınıb. Bu barədə Müdafiə Nazirliyi nd məlumat verilib. Qeyd olunub ki, hərbi qulluqçularımızın sayıqlığı və görülən tədbirlər nəticəsində bu cəhdin qarşısı alınıb və maşında hərəkət edən silahlılar geriyə dönməyə məcbur ediliblər. Bildirilib ki, mülki tibbi addım maşınından hərbi məqsədlər üçün istifadə edilməsi qəti yol verilməzdir. Terrorçulara xas olan metoddur və beynəlxalq humanitar hüquq normalarının çobud şəkildə pozulmasıdır.